Herkese yeni bir videodan salamlar. İller sonra kayıttım ve ilk videomuz da Qarabağ hakkında olacak. Əlavə olarak bunu bildirmek istedim ki, Ben Ziya ve Diakabi'den sonra Qarabağ rebuild çekmeliydik. Çempionlar Ligasını kazanabilecek mi? Neçə sezona kazanacak? Ve ilk Ballon d'Or'u Diakabi mi yoksa Ben Ziya mı alacak? Bunu bildirim ki, YouTube'da neçə aylarda yox uydum və yenidən qayıtdım. Bunun şərəfinə gözəl bir like gəlsə, bəlkə YouTube'a bundan sonra devam edəcəm. İnşallah yarım qoymaram. Stokda olan 2 dənə videomuzu da vaxt-vaxtında atacağım. TikTok'da daha çox aktiv oluram. TikTok'a videolar atıb çıxıram deyə kısa-kısa videolar daha rahat olur mənim üçün. Oradan da follow eləyərək bizə dəstək ola bilərsiniz. Ve geldi ilk 11'liyimizə. İlk 11'imizdə Ben Ziya ve Black Panther var. Black Panther soruşanlar nədir, kimdir, nəçidir? Adama Diakabi'dir. Adama Diakabi'dir. Ancaq ləqəb olarak Black Panther koyduğum için oyunda belə qaldı. Ama oyun ID'lerine baktığımız zaman oyunda yani sadə olarak adı qalıbdır. Ve bunu da demək istəyirəm ki, oyunda oyuncular abardılmışdır reytingleri. Bunların reytinglerini mən vermişəm. Heç bir yerdən tapmamışam falan eləməmişəm. Sadəcə onu rahatlaşsın deyə 73'dan başlamışıq. Və Black Panther'la Benzia'nın potensialları 89'dur. Yəni uçur. Heç bir oyuncun 89 deyil. Səhvələrimiz Mbappé'dən başqa. Və Qarabağda yaxşı oynamayan və ya səhvlər edən oyuncuların da reytinglerini özüm azaltdım. Məqsədim yox idi, ancaq elə-belə azaltdım. Yəni düzgün olsun deyə. Əgər ki Qarabağla Genkin oyununu istəyirsinizsə, onda şərh bölməsində bizə bildirin, onu da tez bir vaxta səkib ataram. Ümid edirəm komandanın adında düz dedim. Teknik direktörü Ten Hag olaraq seçdim. Hə, bunu da göstərim, Ramil Şeydayev oyunda baqa girdi. Hansısa fərqli bir kulba transfer olub, plusdakı məndən 320 milyon pul istədilər Ramil Şeydayev üçün. Mən də pul qarşılaya bilmədim. Hal-hazırda da ala bilmirəm, çünki o mövqeydə onların oyuncusu çox azdı. Bəziləriniz deyəcək ki, Ramil Şeydayevə 320 milyon. Təbii ki, Ramil Şeydayevin 500 milyon dəyəri var. Gəldi ikinci sezon ortasına Ballon d'Or'a baxmaq üçün. Bunu bildirim ki, əvvəlcədən Zubir və Diakabi bağlarla yüksəlibdi. Sol və sağ qanat bağlarından istifadə elədim. Benzia isə sadəcə potensial nəticəsində yüksəlibdi. Ballon d'Or Hollandındır. İlk sezona 6-cı yerdə başa vururuq, heç bir konferans ligasına falan gedə bilmirik. Sezon sonunda Benzia və Black Panther onunla bərabər yüksəlişə keçirdilər. Bunu da bildirim ki, komandada olan bəzi oyuncular yaşlarına görə oyuna tez vəda edəcəklər. Bunun yerinə düzgün seçimlər edəcəm mən. Yenə Ballon d'Or Haaland kazanır. Owusu, Benzia və onunla bərabər Diakabi yüksəlişdədirlər. Özdə nə yüksəlişdədirlər? Zubir isə məncə bu sezondan sonra artıq gedə bilməyəcəklər. Qalxsa 3-4 rating falan qalxacaq. Benzia yaşına görə möhtəşəm qalxışladı. 84 rating, bir 2-3 sezona Ballon d'Or əldə edərik. Sezon sonunda 4-cü yerdə bitiririk. Türkiyə Ziraat Kupasında yoxuq. Hər iki Çempionlar Ligasından uzağıq, ancaq bacardığım qədər qocaları göndərib təzə oyuncular gətirəcəm və beləklə gələn sezona keçək. Yenə Haaland. Ozovic futbolu bıraxır, Ozovic'in yerinə oyuncu almaq lazımdır. Zubir isə çox pis vəziyyətdədir. Hal-hazırda 5 reyting qalxmışdı, birdən-birə 74-də düşdü. Şəhrüddin də yavaş-yavaş qalxıb, bilmirəm niyə. Uzaq başı potensialını çox az qoymuşam yəqin ki. Ton komandamıza qatılır. Benzia 89 rating olur və ona gələn təkliflərə bir baxın. Oo, saxla görək, saxla. Saxla görək. Benzia 89, Black Panther 90, bildiyimiz adama Diakabi və Owusu'da 84 rating olur. Owusu yavaş-yavaş gelişir, amma FIFA təcrübəmə dayanaraq deyirəm ki, mənim fikrimcə Diakabi, sonra da Owusu Ballon d'Or'da alacaq. O da olmasa Owusu alacaq. Benzia yaşı çox olduğu üçün bəlkə ala bilmədi, həm də orta cınaqdı deyə bəlkə də. Hə, bu arada Zira Türkiyə Kupası onunla bərabər də Süper Liganın çempionluğu gəlir. Gələn sezon Çempionlar Ligasında oynayacaq, səhv eləmirəmsə. Bu sezonca Konferans Ligasında uduzuruq. Sezon əvvəli sərbəst qalmadan Çerki, Thiago, Alexander Arnold komandaya qoşulur. Hə, bunu da əlavə eləmək istəyirəm ki, Çerki sərbəst qalan oyuncu deyildi. Adama Diakabi asist kralı olur. Artıq son da qocalıbdır. Yəqin ki, gələn mövsüm sonu dəyişdirmə məcburiyyətinə qalacaq. Sezon sonu çempion oluruq və Çempionlar Ligasına yollanırıq. Ümid edirəm ki, yaxşı rəqiblər gələr və Çempionlar Ligasını bir sezonda alıb Ballon d'Or qazanmaq planım var. Bu da Türkiyə Ziraat Kupası, bunda qazanırıq.
Yadıma düşmüşken bunu da göstereyim. Monaco'ya 1-1 galip penaltilerde uduzuruk. Bundan beraber yarı finalda da Avrupa Ligası'ndan ayrılırız. Biz kubokları kazanabilir ancak Diakabi bütün turnir oyunculuğu ödüllerini kazanır. Bir tane Ballon d'Or'u çatmır. Ozovic'in Rize'ni oyuna katılıp diyeninden ve 91 reytingdir. Maxime Zubir'in Rize olmalıdı sefelemremse. Ona makamandaya katmayacağım haksızlık olmasın diye. Azerbaycanlıları yığacağım. Vüsal Ağamirov serbest oyunculardan biriydi ancak başka bir kulba getdi. Bunun sifatına bakın bunun. Bunun sifatına bakın. Deyir o sifat kalbin aynası deyir. Bak. Adama Diakabi 97 reyting olur, Benzia 90 reyting, Ovus ise 89 reyting olur, Smith Rowe, Ağamirov komandamıza katılır ve ümit edirəm ki artık Çempionlar Ligasına hazırıq. Biraz meydan azayıfdı, onu da inşallah düzəldər. Ballon d'Or Hollandındır. Çempionlar Ligası finalında Bavaria ile karşılaşırıq. Bütün kubokları götürüyor ama Çempionlar Ligasının finalında Bavaria'ya uduzuruq. Alo! Əməllim! Ovusu 51 tane oyunda 35 tane gol 4 tane asist edir. Adama Diakabi 53 tane oyunda 22 tane gol 10 tane asist edir. Ovusu Ballon d'Or'a çok yakındı. Yəqin ki Ovusu kazanacak. Ancak videonun məqsədi kim tez Ballon d'Or almaqdır. Çempionlar Ligasını Inter'in karşısında kazanırıq 4-1 hesabıyla. Nəhayət 5-ci sezon sonunda həm Adama Diakabi həm də ki Ovusu 4 tane Ballon d'Or seçməsinin içərisinə girir. Və nəhayət Ballon d'Or'u Ovusi ilə qazanırıq. Beləliklə videonun sonuna gəldik. Daha çox belə video üçün videoya like atarak bizə dəstək ola bilərsiniz. Alt tərəfdə abunə olaraq basaraq bizim kanalımızda qatıla bilərsiniz. Məndən bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.